Emre'nin kastanım kimsin? Siz kimsiniz? Şair Aydın Hakk'a taraftar Tovuzlu. Buyurun. Ak safa döyümü canım diyarım. Gece de gündüz arham küreyim. Her dakika her an dağdım direyim. Tovuzlu'nun kardeşi Ak safadır. Şairin gözeli dağlar çiçeği. Şeyin Arif'te var şair kalemi. Bütün insanların nur geleceği. Tovuzlu'nun kardeşi Ak safadır. Ben aydınam dağlar benim varımdır. Ak safa damarda han kanımdır. Merhametim, şöhretim, şanımdır. Tovuzumun kardeşi Ağ Safa'dır. Getdik Tovuz'a çatdıq. Gözəlli yaxtaran Adem evladı, çiçək Tovuz'dadır, gül Tovuz'dadır. Bəhrəli baxçalar, şehli çəmənlər, alyanaq gözəllər, bil Tovuz'dadır. Duruna gözlü bulaqlarım çağlayır, dertli könüllərə məlhəm bağlayır. Dosta quca qaçıb, sovqat paylayır, şəkərə bələnmiş, dil Tovuz'dadır. Dağlara dayaqdır dədə ocağı, yanır çıraq onda haqqın çırağı. Oldu cəzasır, bümürvət yağı, Koroğlu hünərli el Tovuzdadır. İcidlər elinin xanı xəqanı, əntər qılıçlar xeybəri xanı, pələhli aydın am yaxşı baxtanı, bir Allah bəndəsi bil Tovuzdadır. Gedirik gədə bəyə, bu şəhəri.